Salam Cənab Prezident, hoş gördük sizi. Cənab Prezident, bugün siz Azərbaycanın qərb bölgəsinə, Daşkəsən, Naftalan və Görənboya səfər edirsiniz. Bir neçə obyektin açılışında iştirak edəcəksiniz. Səfərlə bağlı fikirlərinizi bilmək istərdik. Bu səfərlər müntəzəm olaraq həyata keçirilir. Regionların sosial, iqtisadi, inkişafı dövlət proqramlarının icrası ilə bağlı verdiyim tapşırıqlar yerində də yoxlanılır. Və son illər ərzində mənim bölgələrə yüzlərlə səfərlərim olubdur. Bu səfər də bu sıradan olan səfərdir və səfər zamanı bir neçə açılışda iştirak edəcəm və bu açılışlar əslində gördüyümüz işlərin həcmini göstərir. Eyni zamanda onu göstərir ki, ölkə hər tərəfli inkişaf edir. Çünki bu səfər çərçivəsində həm infrastruktur layihələrin istismara verilməsi qeyd olunacaq. Eyni zamanda sənaye müəssisələrin, idman obyektlərin, yolların, içməli su və kanalizasiya xətlərinin istismara verilməsi nəzərdə tutulur. Və qərb bölgəsinin önəmli hissəsi olan bu bölgə əlbəttə ki, özünə məxsus inkişaf perspektivlərinə malikdir. Və mənim bu bölgəyə səfərlərim bir də demək istəyirəm, müntəzəm xarakter daşıyır. Bugün məsəl üçün Daşkəsəndə yeni qızıl yatağının istifadə verilməsini biz qeyd etdik. Bu çox önəmli hadisədir, çünki qeyri-neft sektorunun inkişafı üçün bu sahə xüsusi perspektivlərə malikdir. Dağ mədən sahəsi bizim qeyri-neft sektorumuzda aparıcı sahəyə çevrilir. Və perspektivlər də çox gözəldir. Bugün həm açılışını qeyd etdik, eyni zamanda bundan sonra görüləcək işlərlə bağlı təqdimat edildi. Təkcə qızıl yox, digər qiymətli metalların hasilatı Azərbaycanda bundan sonra daha geniş miqyasda öz həllini tapacaq. Bununla paralel olaraq Daşkəsənin ənənəvi sahəsi olan dəmir filiz yataqlarının işlənməsi ilə bağlı konkret planlar var. Bir müddət bundan əvvəl mənim göstərişimlə xüsusi proqram tərtib edilmişdir. Dövlət investisiya resursları cəlb edilmişdir və bu sahə çox böyük gəlir gətirən sahə olacaq. Eyni zamanda minlərlə iş yeri yaradılacaq və idxaldan asılılıq azalacaq. Çünki son 5 il ərzində verilən təqdimatda da bu göstərilir. Təkcə dəmir məmulatlarının idxalına ölkədən 1,7 milyard manat vəsait gedibdir. Və bu sahənin inkişafı imkan verəcək ki, kəskin şəkildə idxaldan asılılıq azalacaq. Eyni zamanda biz daha böyük dəyərə malik olan zəncirlər, dəyər zəncirini yaratmış oluruq və eyni zamanda ixrac imkanlarımız da yaranacaq. Çünki bugün dağ mədən sənayemizin inkişafı bu yolla getməlidir. Onu da bildirməliyəm ki, azad edilmiş torpaqlarda da bu sahənin çox böyük perspektivi var. Bildiyiniz kimi uzun illər xarici şirkətlər qanunsuz olaraq bizim qızıl və digər mədənlərimizi istismar edirlər. Bu cinayətdir və mən bu haqda artıq öz sözümü demişəm, bir də demək istəyirəm. Bu şirkətlərin iki yolu var. Ya bizə təzminat ödəyəcəklər, bizim şərtlərimizi qəbul edəcəklər, ya da ki, onların başqa alternativi hüquq müstəvidə bu məsələnin həll olunmasıdır. Onu da deməliyəm ki, bütün hazırlıq işləri artıq tamamlamaq üzrədir. Həm Zəngilan, həm Kəlbəcər rayonlarında xarici şirkətlər tərəfindən qanunsuz istismar edilən bizim qızıl yataqlarımızın bütün təhlili aparılıbdır. Beynəlxalq məsləhətçilər dəvət olunubdur. Və bir də demək istəyirəm ki, onlar öz xoşu ilə vurulmuş ziyanın təzminatını həll etsinlər. Azərbaycan dövlətinə vurulmuş
ziyanı ödəsinlər və ondan sonra, ancaq ondan sonra onlar rahat yaşaya bilərlər. Yoxsa ki, bu şirkətlərin başqa yerlərdə də əməliyyatları var və onların iş reputasiyasına çox böyük ziyan dəyəcək. Cənab Prezident, işğaldan azad olunmuş ərazilərimizdə bərpa və yenidən qurma işləri aparılır. Bu istiqamətdə hansı yeniliklər barədə danışmaq olar? Biz müntəzəm olaraq Azərbaycan ictimaiyyəti gedən işlərlə bağlı məlumatlandırırıq və bütün görülən işlər xalq tərəfindən bəyənir, dəstəklənir. Əlbəttə, o bölgələrdən olan insanlar, keçmiş köçkünlər bu layihələrin icrasında iştirak edirlər. Onların rəyi mütləq nəzərə alınır və müharibədən 8 ay cəmi keçib, amma görün nə qədər böyük işlər görülür. Biz əlbəttə ilk növbədə mina təmizləmə işləri ilə məşğul olmalıydıq və məşğul oluruq. Bu həm çox vaxt aparır, böyük vəsait aparır və əfsuslar olsun ki, müharibədən sonra 150-yə yaxın Azərbaycan vətəndaşı minalarda ya həlak olub, ya da ki, öz sağlamlığını itirib və mina xəritələrinin Azərbaycana verilməməsi və hansısa bunu şərtlərlə verilməsi Ermənistan tərəfindən göstərilən növbəti əxlaqsızlıqdır, mənəviyyatsızlıqdır, vicdansızlıqdır və normal insani davranışa zidd olan yanaşmadır. Bu bir daha Ermənistan rəhbərliyinin bizə qarşı olan nifrətin təzahürüdür, düşmənçiliyin təzahürüdür. Çünki mina xəritələrinin verməməsinin heç bir əsası yoxdur. Müharibə qutarıb, biz qalib gəlmişik, Ermənistan məğlub olub, bu məğlubiyyətlə barışıb, barışmalı olub, məcbur etdik. İndi mina xəritələrinin verməməsi nə məqsəd güdür? Daha çox azərbaycanlılar həlak olsunlar, daha çox insanlar əlil olsunlar. Bu düşmənçilik deyil nədir? Bu bir də onların xislətini göstərir. Bir də göstərir ki, Azərbaycan xalqı heç nəyi unutmamalıdır. Azərbaycan xalqı çox xeyirxah xalqdır, çox xoşniyyətli xalqdır və bəzi hallarda bəzi tarixi məqamları biz tez unuduruq. Biz heç vaxt unutmamalıyıq. Erməni vəhşiliyini, Xocalı soyqırımını, torpaqlarımızın işğalına düşməsini, törədilən deməli urbisidi, heç vaxt unutmamalıyıq və unutmayacaq. Ona görə mina təmizləmə məsələləri əsas məsələlərdən biridir. Bununla paralel olaraq görür nə qədər böyük işlər görülür. Biz bu ilin sonuna qədər azad edilmiş torpaqlarda, həm Qarabağda, həm Şərqi Zəngəzurda bütün elektrik təsərrüfatını quracaq. Yeni xətlər, ötürücü xətlər, transformatorlar, yarım stansiyalar, elektrik stansiyaları, ermənilər tərəfindən dağıdılmış 12 su elektrik stansiyası, onlara 2 həftə möhlət verəndən sonra onları yandırıb dağıtmışlar Kəlbəcər Laçın rayonlarında. Və beləliklə bu əsas məsələdir, çünki bu olmasa heç bir inkişafdan söhbət gedə bilməz. İlin sonuna qədər planlaşdırır ki, tam yekunlaşdıraq. Amma əlbəttə ki, bundan sonra dediyim kimi yaşıl enerji layihəsi icra ediləcək. Artıq bir xarici şirkət tərəfindən maraq göstərilib. 200 megavatlıq günəş elektrik stansiyasının xarici şirkətin vəsait hesabına tikintisi ilə bağlı razılığa gəldik. Bu çox gözəl, önəmli hadisədir. Və eyni zamanda başqa şirkətlər üçün də bu bir siqnaldır və mən bilirəm ki, indi dünyanın müxtəlif enerji şirkətləri öz prioriteti üçün bərpa olunan enerjini təsbit ediblər. Onları da biz dəvət edirik. Gəlsinlər, investisiya qoysunlar. Bizim şahələndirilmiş enerji şəbəkəmiz var. Bizim bütün qonşu ölkələrlə, Türkiyə, Rusiya, İran, Gürcüstanla yüksək gərginli enerji xətlərimiz var və biz istənilən yerə enerjini ötürə bilərik. Məsəl üçün, biz İrana indi ixrac edirik. Rusiya həm ixrac edirik, həm idxal edirik, amma daha çox ixrac edirik. Eyni zamanda Gürcüstana, Türkiyə ixrac edirik.
və daxili tələbat artacaq. Ona görə bu sahə xüsusi önəm daşıyır. Enerji sahəsindən başqa ikinci vacib sahə yol infrastrukturudur. Və burada da 8 ay ərzində görün nə qədər böyük işlər görülür. Bərdə Ağdam avtomobil yolu dikilir. Zəfər yolu demək olar ki, indi sentyabr ayında asfalt döşəməsi də başa çatacaq. Zəfər yolu olmayıb heç vaxt. Bu dərədən, dağlardan, meşələrdən keçən gərək o yolu açılaydı. Torpaq yolu çəkiləydi, ondan sonra asfalt yolu. Cəmi 8-9 ayda biz bunu edirik. Paralel olaraq Füzuli-Şuşa magistral yolu çəkilir. Xoradis-Ağbənd yolu çəkilir. 4-6 zolaqlı yoldur. Zəngilan-Qubadlı-Laçın yolu çəkilir. Bu da çox önəmli yoldur. Sonra Füzuli-Hadrut, Füzuli-Cəbrail yolları. Bütün yollar üzrə qızğın iş gedir. Kəlbəcərə rahat çatmaq üçün Göygöldən Ömər aşırımı üzrə yol çəkilir. Bu yol heç vaxt olmayıb, cır olub. Qış aylarında heç vaxt ondan istifadə olunmayıb. Biz indi yol çəkirik, tunellər çəkirik ki, ilin bütün mövsümlərində o yoldan biz istifadə edə bilək. Və eyni zamanda biz Göygölüdə turizm mərkəzi kimi Kəlbəcərin mənzərəli turizm, gələcək turizm mərkəzləri ilə bağlamış oluruq. Digər yollar çəkilir. Kəlbəcər-Laçın rayonlarında hərbi əhəmiyyətli yollar çəkilir və bu yolların ümumi uzunluğu 700 kilometrə qədərdir. Çünki orada yol olmayıb. Sərhədə gedən deməli, istiqamətdə yol olmayıb. Və orada qar may ayında əriyib. İndi qış gələnə qədər, qış da nədir, oktyabr ayında gələcək. O oktyabr ayına qədər biz orada nə qədər yol çəkməliyik və eləyirik. Bu, böyük, miqyaslı işdir. Bu, mətbuatda çox da işıqlandırılmır, təbiidir. Amma strateji nöqtəyi nəzərdən və sərhəddə öz mövqələrini möhkəmləndirmək nöqtəyi nəzərdən bu yolların çox böyük əhəmiyyəti var. 3 aeroport dikilir. Və artıq mən demişəm, nə vaxt bu aeroportlar istifadə veriləcək. Bu təkcə əsas infrastruktur layihələridir. Şəhər salma ilə bağlı böyük işlər görür bizim. Deməli, işçilərimiz çox fəal işləyirlər. Ağdamın baş planı təsdiqləndi. Füzulinin, Cəbrayılın baş planlarının ilkin versiyası mənə təqdim edildi. İndi müfəssəl plan üzərində iş aparılır. Yaxın aylarda Füzuli və Cəbrayıl şəhərlərinin baş planı ictimaiyyətə təqdim ediləcəkdir. Zəngilan şəhərinin baş planının hazırlanması artıq prosesə başlamışdır. Bir neçə xarici şirkət, tanınmış dünya səviyyəli şirkət öz təkliflərini verdi, indi seçim aparılır. Eyni zamanda əlbəttə ki, Qubadlı da, Laçın və Kəlbəcər o şəhərlər də yenidən qurulacaq. Yəni, bu boyda, bu miqyaslı işi cəmi 8 ay ərzində görmək buradan da böyük hesab edirik ki, qəhrəmanlıqdır. Onu da bildirməliyəm ki, biz bütün bu işləri öz hesabımıza edirik. Bütün xərcləri öz hesabımıza edirik. Bir manat heç bir yerdən yardım almamışıq. Bəli, xarici şirkətləri biz dəvət eləmişik, amma podratçı kimi. Bütün vəsait dövlət büdcəsinə gedir. Dövlət büdcəsi üçün bu böyük yükdür, təbiidir. Amma biz bunu edirik, edəcəyik və dediyim kimi Qarabağı və Şərqi Zəngəzuru cənnətə çevirəcəyik. Cənab Prezident, Azərbaycanın qoşulma mərakətində sədrliyi üzv dövlətlərin dəvəti ilə daha bir yıl uzadıldı. İlk növbədə icazə verin, bu tarixi diplomatik qərar münasibəti təbrik edək sizi. Cənab Prezident, Azərbaycanın hərəkətə sədrliyinin daha bir yıl uzadılması hansı səbəblərlə bağlıdır? Mən hesab edirəm ki, bir neçə səbəb var. İlk növbədə bizim sədrilik dövrümüzdə bütün üzv ölkələr gördülər ki, bizim sözümüzlə əməlimiz arasında heç bir fərq yoxdur.
Bakı zirvə görüşündə ki, rəsmən Azərbaycan sədrliyi öz üzərinə götürmüşdü. Mən öz çıxışımda demişdim ki, biz üzv ölkələrin marallarını müdafiə edəcəyik, beynəlxalq hüququ və ədaləti müdafiə edəcəyik. Və bunu edirik. Və bunun ən gözəl nümunəsi 2-ci Qarabağ müharibəsidir. Biz tək başına bütün təzyiqlərə, təhdidlərə baxmayaraq beynəlxalq hüququ və ədaləti bərpa etdik. Və əlbəttə ki, bu tarixi qələbə bütün üzv ölkələrə tərəfindən bizə olan hörmətini daha da artırdı. Eyni zamanda biz sədrliyimizə çox böyük məsuliyyətlə yanaşmışıq. Mən demişdim, sədrliyimizin ilk aylarında ki, biz buna formal yanaşmırıq. Çünki qoşulmama hərəkatının 60 illik tarixi var. Və bu müddət ərzində müxtəlif, təbii ki, sədrlər olubdur. Bəziləri buna laqeyd yanaşırdı. Sadəcə olaraq bir, necə deyərlər, status kimi formal yanaşırlar. Bizim yanaşmamız isə çox dəqiqdir, məsuliyyətlidir və məqsədə hesablanmışdır. Biz üzv ölkələrin marallarını beynəlxalq tribunalarda müdafiə edirik. Onlar da bizi müdafiə edirlər. Biz COVID-lə bağlı zirvə görüşü keçirdik bizim təşəbbüsümüzlə. Biz 30-dan çox ölkəyə humanitar və maddi yardım göstərdik. Onların böyük hissəsi qoşulmama hərəkatına üzv ölkələrdir. Bizim təşəbbüsümüzlə COVID-lə bağlı BMT Baş Assambleyasının xüsusi sessiyası keçirildi və digər BMT çərçivəsində addımlar atıldı. Biz vaksin millətçiliyinə qarşı öz səsimizi ucaltmışıq. Mən bunu rəqəmlərlə, dəfələrlə səsləndirmişəm. Ən yüksək kürsülərdən ki, zəngin ölkələr vaksinların 82%-ni özünə götürüb, əl qoyub, amma kasıb ölkələr cəmi 0.3% vaksina deməli, əli çatır. Nə dərəcədə bu? Ədalətlidir, əlbəttə ədalətsizlikdir. Müstəmləkətçiliyin növbəti təzahürüdür. Vaksin millətçiliyinə qarşı biz fəal mübarizə aparırıq. Mən deyə bilərəm ki, dünyada ön sıralardayıq. Bizim qədər bu məsələ ilə bağlı yəni, ölkə qismində çıxış edən, sözünü deyən ikinci ölkə yoxdur. Bəli, Ümumdünyə Səhiyyə Təşkilatı deyir, BMT deyir. Amma bunun təşəbbüskarı deyələ bilərəm ki, biz olmuşuq. Və üzv ölkələr də görürlər ki, biz doğrudan da onları müdafiə etməyə çalışırıq. Öz imkanlarımız daxilində köməklik göstəririk, beynəlxalq tribunalarda onları müdafiə edirik. Və bütün bu amillər, əlbəttə ki, bizim tarixi zəfərimiz bizə olan hörməti daha da artırdı. Və hesab edirəm ki, üzv ölkələr gördülər ki, biz nə ediriksə onu da edirik. Gördülər ki, Azərbaycan əgər bir ildə qoşulmama hərəkatına sədrlik etsə, 23-cü ilə qədər bu hərəkatın nüfuzu da artacaq, təsir imkanları da artacaq. Və eyni zamanda tarixdə ilk dəfə olaraq qoşulmama hərəkatının zirvə görüşündə Avropa İttifaqının yüksək vəzifəli şəxsi iştirak edib. Xarici siyasət üzrə xüsusi nümayəndə vitse-prezident statusunda. Bu tarixdə olmayıb. Və qoşulmama hərəkatını beynəlxalq, digər beynəlxalq təşkilatlarla deməli əməkdaşlıq çərçivəsində bağlanması bizim gündəliyimizdə duran məsələdir və bu yaxınlarda Azərbaycanda səfərdə olmuş Avropa İttifaqı Şurasının sədri cənab Mişellə də bu məsələni mən müzakirə etdim və hesab edirəm ki, bu əməkdaşlığın da perspektivləri var. Və bu faktorlar, bu amillər bu rolu oynadı və bizə müraciət olundu ilk növbədə. Bizim razılığımız alındı və mən bu razılığı verdim. Və ondan sonra bu yaxınlarda keçirmiş Aralıq konfransda bu məsələ gündəliyə gətirildi və bütün üzv ölkələr adından Azərbaycana minnətdarlıq bildirildi.
Cənab Prezident, siz qeyd etdiniz, Avropa İttifaqı Şurasının Prezidenti Charles Michelin ölkəmizə səfər oldu. Siz bu səfərin nəticələrini necə qiymətləndirirsiniz və bu səfər Azərbaycanla Avropa İttifaqı arasında əməkdaşlığın hansı sahələrdə genişlənməsi üçün perspektivlər açır? Mən səfəri yüksək qiymətləndirirəm. Bu, Avropa İttifaqı-Azərbaycan siyasi əlaqələrinin inkişafına xidmət göstərən bir səfərdir. Onu da bildirməliyəm ki, bizim siyasi əlaqələrimiz çox uğurlu inkişaf edir. Mən Avropa İttifaqına çoxsaylı səfərlər etmişəm və Avropa İttifaqının rəhbərləri də Azərbaycana çoxsaylı səfərlər etmişdilər və 2 il bundan əvvəl cənab Donald Tusk, Avropa İttifaqı Şurasının sədri Azərbaycanda səfərdə idi. 2 ildən sonra cənab Charles Michel, yeni sədr, Azərbaycana səfər edir, regional səfər çərçivəsində. Nəyi göstərir? Onu göstərir ki, biz əməkdaşlıq üçün çox gözəl zəmin yaradıq və illər keçdikcə əməkdaşlığın həcmi də artır və əhatə olunan sahələr də artır. Əgər ilkin mərhələdə daha çox enerji məsələləri gündəlikdə idisə, bugün biz bunları həll eləmişik. Cənub qaz dəhlizini həll eləmişik, inşa etmişik Azərbaycanın təşəbbüsü ilə. Və Avropa İttifaqı da burada öz müsbət rolunu oynamışdı. Çünki Cənub Qaz Dəhlizinin Məşvərət Şurasının sədri Azərbaycan və Avropa İttifaqıdır. Onu da bildirməliyəm ki, Məşvərət Şurasının keçirilməsi təşəbbüsündə mən irəli sürmüşdüm. Avropa İttifaqına təklif eləmişdim. Onlar da müsbət qarşıladılar. Və hər il Məşvərət Şurası keçirilir və böyük səmərə elə. Və əgər enerji məsələlərdən başlamışdırsa, fəal əməkdaşlıq indi daha geniş sahəni əhatə edir. Ona görə siyasi nöqtəyə nəzərdən bu səfərin çox böyük əhəmiyyəti var. Mən cənab Michelə də bildirdim görüş zamanı ki, bizim 9 üz ölkə ilə strateji tərəfdaşlıq haqqında sənədlər, ya sazişlər, ya bəyannamələr qəbul edilib və imzalanıb. Bu, Avropa İttifaqının 3-də 1 hissəsidir. Nə deməkdir bu? Demək, Avropa İttifaqının 3-də 1 hissəsi Azərbaycanın strateji tərəfdaşı hesabıdır. Yenə də heç kimdən Azərbaycanı müqayisə etmək istəmirəm, amma başqa bir ölkə desin, görsün. Belə bir əməkdaşlıq formatı var, iki tərəfli formatda yoxsa yox. O ki, qaldı Avropa İttifaqı-Azərbaycan əlaqələrinə bütövlükdə biz indi bildiyiniz kimi yeni saziş üzərində çalışırıq. Sazişin 90% razılaşdırılıb. Qalan məsələlər də hesab edirəm ki, realizm prinsipləri üstünlük təşkil etsə və bizim narahatçılığımız bəzi məsələlərlə bağlı nəzərə alınsa, bu saziş də yaxın günlərdə, bəlkə də yaxın aylarda imzalana bilər. Ticarət sahəsində bizim əsas ticarət tərəfdaşımız Avropa İttifaqıdır. Ticarətimizin təxminən 40%-i. İxracla bağlı əsas ixrac tərəfdaşımız Avropa İttifaqıdır. 6.8 milyard dollar biz illik Avropa İttifaqına ixrac edirik. İdxal isə haradasa 2.5 milyard dollar. Yəni, onlarla da bizim müsbət saldomuz var. Son vaxtlar nəqliyyat sektoruna Avropa İttifaqı çox böyük önəm göstərir. Misal üçün deyə bilərəm ki, cənab Donald Tusk 2 il əvvəl Azərbaycanda olarkən onun çox qısa müddətli səfəri olmuşdu. Buna baxmaraq, ələt Beynəlxalq Dəniz Ticarət Limanına da baş çəkdi. Ora getdi, tanış oldu vəziyyətlə, ona təqdimat edildi. Nəyə göstərir? Maraq göstərir. Cənab Charles Michel Azərbaycanda olarkən, onu da bildirməliyəm ki, ilk dəfə olaraq Avropa İttifaqının rəhbəri Azərbaycanın bölgələrinə də səfər edib, Şamaxı şəhərinə və Şamaxı Cümə Məcidinə səfər edib. Mən bunu çox yüksək qiymətləndirirəm. Çox gözəl bir mesajdır. Gözəl jestdir, xüsusilə Qurban Bayramı ərəfəsində. Bunu biz yüksək qiymətləndirməliyik. Azərbaycan xalqı da bunu bilməlidir. Və orada Şamaxıda ona təqdimat edildi.
Ələt Beynəlxalq Dəniz Ticarət Limanının fəaliyyəti ilə bağlı, Ələt Azad İqtisadi Zonasının gələcək fəaliyyəti ilə bağlı və turizm imkanları ilə bağlı. Yəni, nəqliyyat sektoru çox böyük maraq doğurur Avropada və bu yaxınlarda Azərbaycana səfər etmiş Avropa Komissiyasının genişlənmə üzrə komissarı Cənab Varheli, o da Ələt Dəniz Ticarət Limanına baş çəkdi. Yəni, Azərbaycanı artıq önəmli nəqliyyat, logistika mərkəzi kimi Avropa İttifaqı nəinki tanıyır və bizim potensialımıza da arxalana bilir. Ancaq gəlin yada salaq, biz Bakı-Tbilisi-Kars dəmir yolunun çəkilişinin təşəbbüsünü irəli sürəndə bizi dəstəkləmədi Avropa. Amerika nəinki dəstəkləmədi, bunun əleyinə çıxdı. Bunlar hamısı mənim yadımdadır. Nə qədər biz o vaxt səylər göstərdik ki, Amerika Birləşmiş Ştatları bu layihəni yəni pozmasın. Çünki o vaxt Amerikanın Gürcüstana çox böyük təsir imkanları var idi. Və mən bilirəm ki, Gürcüstana açıq aydın deyilirdi ki, Gürcüstan bu layihəyə qoşulmasın. Mən bu tarixi yaxşı xatırlayıram. Nəyə görə? Ermənistana görə. Erməni lobbisi, hansı ki, bugün də böyük ölkələrin paytaxtlarında at oynadır. O vaxt bütün gücləri səfərbər etmişdi ki, bu baş tutmasın. Ki, Ermənistan kənarda qalır. Amma Ermənistan kənarda qalmasının səbəbi elə səbəbkar elə Ermənistandır. İşğala son qoy və mən deyirdim ki, kommunikasiya açılacaq. Necə ki, indi bunu deyirəm və eləyirik də. Onun o vaxt biz hətta krizlər üçün müraciət etmişdik. Amma heç kim yaxın durmadı. Biz özümüz, Azərbaycan, Türkiyə, Gürcüstan bunu etdik. Özünüz də siz bilirsiniz ki, nə qədər maliyyə yükünü Azərbaycan öz üzərinə götürmüşdür. Amma indi həmən Bakı, Tbilisi, Kars, dəmir yolu, digər infrastruktur, liman, azad iqtisadi zonası, perspektivdə Zəngəzur dəhlizi və maraq doğurur. Nə üçün? Çünki onlar üçün sərfəlidir. Mən indi bu xatirələri dilə gətirməklə heç kimi ittiham eləmək istəmirəm. Olan olub, keçən keçib. Əsas odur ki, biz istədiyimizə nail ola bilmişik. Amma bu tarixçə onu göstərir ki, bizim bütün təşəbbüslərimiz vaxtında düzgün atılmış təşəbbüslərdir. Və əgər kimsə birinci, ilkin mərhələdə bunu anlamırsa, illər keçdikcə bunu anlamağa başlayır və bugün nəqliyyat sahəsində Avropa İttifaqı-Azərbaycan əlaqələrinin xüsusi gündəliyi vardır. Prezident Charles Michel Bakıda olarkən bir dəfə də olsun Dağlıq Qarabağ və stat sözlərini işlətmədi. Belə görünürdü ki, o bunu necə deyərlər, sizdən hansısa bir sərt sözlər işləmək üçün etdi. Bu nəyə dəlalət edir? Eyni zamanda Charles Michel İrəvanda olarkən Ermənistanla sərhədə dair mübahisəli ərazilər sözlərini işlətmişdi. Bu da Ermənistanda böyük məyusluğa gətirib çıxarmışdı. Bəli, Ermənistanın məyusluğu davam edəcək, çünki görünür ki, onlar hələ də müharibədən tam nəticə çıxartmıyorlar. Çünki onların bəzi yersiz bəyanatları, addımları onu göstərir ki, onlar hələ nəticə çıxartmalıdırlar. İkinci Qarabağ müharibəsini unutmamalıdırlar. Və Charles Michel İrəvanda olarkən mübahisəli ərazilər adlandırdı, sərhəd ərazilərini. Sözün düzü mən də bu ifadə ilə razı deyirəm, çünki biz hesab edirik ki, bu bizim ərazilərdir. Mən hesab edirəm ki, bu Zəngəzur ərazisidir. Zəngəzur isə bizim dədə-baba torpağımızdır. Və biz öz ərazimizdəyik. Və təbii ki, bu məsələ səfər zamanı müzakirə olundu və mən izah etməyə çalışdım ki, biz öz sərhədimizə çıxmışıq. Və nə üçün may ayında çıxmışıq? Çünki qar əridi. Qar idi, 2-3 metrəli qar idi, ora çıxmaq mümkün deyildi. Qar əriyəndən sonra biz çıxdıq və
lazım bildiğimiz nöqtələri götürdük və orada yerləşdik. Orada möhkəmlənirik və möhkəmlənəcək. Ona görə Ermənistanın əlbəttə ki, məyus olması ondan irəli gəlir ki, onlar yenə də hülyalarla yaşayırlar. Onlar post-müxaribə reallıqları ilə barışa bilmirlər. Mən burada hesab edirəm ki, psixoloji faktor da öz rolunu oynayır. Yəqin ki, onlara vaxt lazımdır ki, psixoloji nöqtəyi nəzərdən yeni reallığa öyrəşsinlər. Çünki bu, bunların bütün ideoloji sütunlarını darmadağın edib bizim zəfərimiz. Onlar 30 il ərzində özləri haqqında olmazın yalanlarını uydururdular. Dünyaya qəbul etdirməyə çalışırdılar. Ay, nə bilim, onların müzəffər ordusu var, yenilməz ordu var. Erməni xalqı döyüşkən xalqdır. Erməni ordusu ən güclü ordudur. Bəs nə oldu? Məhv elədik, darmadağın elədik. 44 gün ərzində yox elədik. Göstərdik ki, Azərbaycan xalqı müzəffər xalqdır. Göstərdik ki, onların bütün təbliğatı mif idi, mifoloji idi. Göstərdi ki, 1-ci Qarabağ müharibəsində onlar xarici dəstək hesabına qazanmışlar bu heç kimə sir deyil. Və əlbəttə ki, bunu dərk eləmək, bu reallıqla yaşamaq, buna öyrəşmək mən başa düşürəm, o asan məsələ deyil. Ona görə bu psixoloji durumu biz nəzərə almalıyıq. Ancaq bununla bərabər deyə bilərəm ki, Ermənistan əvvəlki səhvləri buraxmamalıdır. Çünki onların yersiz və qəbul edilməz addımları, bəyanatları çox baxa başa gəldi onlara. Və ikinci Qarabağ müharibəsini o göstərdi. Ona görə boş-boşuna havanı silkələmək lazım deyil. Və Şarl Mişelin status və Dağlı Qarabağ sözlərinin işlətməməsi əlbəttə çox müdrik bir addımıydı. Bu dövlət xadiminin addımıydı. Biz bunu qiymətləndiririk. Və Ermənistan da bundan nəticə çıxartmalıdır. Nə status var, nə Dağlı Qarabağ. Və Muxtar vilayəti 1923-cü ilin iyulun 7-sində yaradılmışdır. Süni qurum kimi. Sadəcə olaraq o vaxt Sovet hökumətində təmsil olunan ermənilər bu, demək olar ki, qanunsuz və heç bir əsası olmayan qərarı qəbul etdilər və əlbəttə Sovet Azərbaycanı o vaxt məcbur olub bundan razılaşıb, barışıb, heç bizi soruşan da yox idi. Amma bu tamamilə əsassız və süni şəkildə yaradılmış bir qurum idi. Və Azərbaycan parlamenti müstəqillik bərpa olunandan bir ay sonra 91-ci ilin noyabrında Dağlı Qarabağ Muxtar vilayətini ləğv edir. Yoxsa sənədlərdir. Öyə də qanuni şəkildə ləğv edir. Onun səlahiyyəti çatırdı buna. Nə üçün ondan sonra Dağlı Qarabağ sözündən istifadə olunurdu münaqişəyə görə? Və beynəlxalq sənədlərdə də, ondan sonra danışıqlar, deməli, masasında da mən şəxsən özüm dəfələrdə Dağlı Qarabağ sözünü işlətmişəm. Münaqişə ilə bağlı, ərazi ilə bağlı yox. Və onu da bildirməliyim ki, hər dəfə münaqişə ilə hansısa məsələyə toxunanda həmişə deyirdim, Ermənistan-Azərbaycan Dağlı Qarabağ. Heç vaxt Ermənistan-Azərbaycan demədən Dağlı Qarabağ münaqişəsi sözünü işlətməmişəm. Onda səbəbi var. Belə-belə deyil. Və müxaribə başa çatandan sonra, münaqişə öz həlini tapandan sonra, əlbəttə, Dağlı Qarabağdan danışmaq yersizdir. Və ona görə mən demişəm ki, Azərbaycanda belə bir ərazi vahidi yoxdur. Əgər kiminsə bu söz xoşuna gəlirsə, mən etiraz eləmirəm. Getsinlər öz ölkələrində Dağlı Qarabağ adlı bir yəni, vilayət yaratsınlar, yaxud da ki, bir rayon adlandırsınlar, ya cümhuriyyət yaratsınlar, onların işidir. Amma Azərbaycan ərazisində Dağlı Qarabağ adlı inzibati ərazi yoxdur və Şarl Mişelin bu sözlərin
işletmemesi elbette ki bizim mövqeyimize gösterdiği hürmetin əlaməti kimi kabul edilmelidir. Status məsələn də həmçinin. Mən müharibə başa çatandan sonra noyabrın 10-unda statusun yerini göstermiştim. O hələ oradadır. Və orada kalacak. Yana yana. Əbədi. Ona görə bu məsələlə də bağlı başqa fikir ola bilməz. Bir də bilirsiniz, gəlin belə danışaq. Bu süni şəkildə Azərbaycanın içində bir daima münaqişə ocağı yaratmaq üçün Sovet hökuməti tərəfindən ortalığa atılmış bir təhribat idi. Azərbaycan xalqına qarşı çox mənfi bir addım idi Dağlı Qarabağ Muxtar Vilayətini yaratmaq bizim tarixi torpağımızda və bir kəndi, Xan kəndini, hansı ki kənd idi, onu oranın mərkəzi etmək və Cəllad Şahmənin adını vermək. Təhqir idi bizim üçün. Və tarix hər şeyi yerinə qoyub. Ancaq statusa gəldikdə bugün orada 25 min adam yaşayır. Bizim orada gedən proseslərlə bağlı məlumatımız kifayət qədər böyükdür, çox şahəlidir. Biz əvvəllərdə, müharibədən əvvəldə bilirdik orada nələr baş verir. İndi də əlbəttə bilirik ki, çoğunlar bizim ayağımızın altındadır. Və real orada yaşayanların sayı 25 mindir. Başqa rəqəmlər də səsləndirilib ki, müharibədən sonra 50 mindən çox adam ora qayıdıb. Ola bilər, ancaq qayıdan o demək deyil ki, orada qalır. Qayıdıb sonra çıxıb geri dönür. İkincisi, bizim müxtəlif texniki vasitələrimiz var, pekimiz var. Biz maşınların sayını bilirik orada. Biz insanların hərəkətini görürük. Digər obyektiv, necə deyərlər, vasitələr var ki, onları əsas götürüb, dəqiq bilirik nə qədər orada adam yaşayır. 25 min maksimum. Biz gündəlik monitoring aparırıq. Neçə maşın girib, Laçın dəhlizində neçə maşın çıxıb. Eyni zamanda xaricdən gələn maşınları da biz görürük. Və demişik ki, buna son qoyulmalıdır, bu yaxşı dövrəmizdir. Bizim icazəmiz olmadan xarici maşın necə girə bilər orada? Əgər kimsə hesab edir ki, biz bunu görmürük, səhv edir. Bəzi hallarda erməni nömrələri yapışdırılır o maşınlara. Ancaq biz oradayıq, biz dəhlizdəyik, biz görürük hər şeyi. Xan kəndini də, dəhlizi də. Ona görə buna da son qoyulmalıdır. Və oradan gündəlik deməli çıxan maşınların sayı girən maşınlardan xeyli çoxdur. Və 25 min insan üçün status yaratmaq hansı məntiqə sığır? Mən sual verirəm. Və bugün Fransada və Amerikada bu məsələ ilə bağlı reallığı əks etdirməyən bəyanatlar səslənəndə haqlı olaraq Azərbaycan xalqı bundan narazı olur ki, münaqişə öz həllini tapmalıdır. Mən demişəm, deyin necə həll olmalıdır? Mən deyirəm, mən Azərbaycan prezidenti deyirəm, mən bu məsələni həll eləmişəm. Vəssalam. Dağlı Qarabağ yoxdur, status yoxdur. Şərqi Zəngəzur var, hansı ki, mənim sərəncamımla Qarabağ iqtisadi zonası ilə bərabər 7 iyul 21-ci ildə imzalanıb. 7 iyul 23-cü ildə bir əsr bundan əvvəl Dağlı Qarabağ Muxtar Vilayəti yarandı. 7 iyul 21-ci ildə Şərqi Zəngəzur və Qarabağ iqtisadi zonası yaradıldı. Ona görə bu yoxdur bu və əgər kimsə, yenə deyirəm, status vermək istəyir, Amerikada 1 milyona yaxın erməni yaşayır. Fransada 500 mindən çox erməni yaşayır. 100 mindən çox erməni yaşayır və onun həndəvərində. Niyə orada status verilmir? Niyə bəs Azərbaycanda bu status verilmir? Onun hansı hüquqi, siyasi, tarixi əsasları var? Yoxdur. Ermənilər orada daha əvvəl yaşamağa başlayıblar, nəinki
bizim ərazimizdə. Bizim ərazimizdə onlar 1812-ci, 28-ci ildən sonra köçürülməyə başlamışlar. Onların orada yaşamağı üçün tarixi əsasları yoxdur. Biz indi sadəcə olaraq humanizm göstəririk, deyirik ki, biz etiraz eləmirik, deyirik ki, onlar bizim vətəndaşımızdır və əgər o xunta başçıları o xalqa imkan versə, əminəm ki, onlar böyük məmnuniyyətlə Azərbaycan vətəndaşları kimi də yaşayacaqlar, çalışacaqlar, gələcəklər, gedəcəklər, o cümlədən iş dalınca gələcəklər, Ağdama da gələcəklər, Füzuliyə də hələ bizdən xahiş edəcəklər. Ona görə status məsələsi, bax, bu qiymətə layiq olmalıdır. Hansısa başqa yerdə 5 dənə Dağlı Qarabağ yaratsınlar, mən etiraz eləmirəm. Mən onu tanıyacam, amma Azərbaycanda yox. Şah Mişel Ermənistanda bəyan etmişdi ki, Avropa İttifaqı Ermənistana 2,6 milyard avro, Gürcüstanda isə bəyan etmişdi ki, Avropa İttifaqı Gürcüstana 2,3 milyard avro vəsait ayıracaq. Azərbaycana isə heç bir vəsait ayrılmır. Bu mövqe nə dərəcədə ədalətlidir? Əlbəttə, bu mövqe ədalətsizdir. Azərbaycana gəldikdə 150 milyon avro rəqəm səsləndirildi, amma konkret bizə deyilmədi. Bu nə rəqəmdir və bu nə vaxt veriləcək, verilməyəcək, bunun şərtləri nədir, bizə deyilmədi. Və əlbəttə, mən hesab edirəm ki, bu ədalətsiz mövqedir. Çünki Azərbaycan Cənubi Qafqazın ən böyük ölkəsidir. Həm ərazi, həm əhalisi, potensialı baxımdan. Və bugünə qədər belə böyük məbləğdə Cənubi Qafqaz ölkələrinə vəsait verilmirdi. Yəni, bu onu göstərir ki, bu vəsait məhz müharibədən sonra verilir. Yəni, bu vəsaitin verilməsinin səbəbi müharibədir. Əks təqdirdə, hələ 30 il bundan əvvəl verəydilər də, niyə məhz indi verilir? Əgər belədirsə, onda müharibədən ən çox əziyyət çəkən ölkə Azərbaycandır. Azərbaycana bu vəsait verilməlidir. 10.000 kvadrat kilometr ərazi dağıdılıb tamamilə, erməni vandalları tərəfindən məhv edilib, yüz minlərlə mina döşənib və bütün binalar, tarixi binalar, bütün infrastruktur məhv edilib. Amma pulu verirlər Ermənistana. Ermənistanda bir dağıntı var, yoxdur. Mina döşənmişik orada, yox. Bu qədər işğaldan əziyyət çəkin olub, yox. Əlbəttə bu ədalətsizdir və bu məsələ ilə də bağlı əlbəttə fikir mübadiləsi oldu. Cavab elə oldu ki, Azərbaycana elə bir ki, vəsait lazım deyil. Birincisi, bizə heç kim təklif eləmir. Bizə təklif eləyin, mən deyərəm bizə lazımdır, yoxsa yox. Amma bizə heç kim təklif eləmədi halda deyirlər ki, Azərbaycana vəsait lazım deyil. Bəs azad edilmiş torpaqları biz bərpa edəsi deyirik. Bəs ona milyardlarla dollar vəsait lazımdır, o nə göydən düşür. Azərbaycan şəffaf bir ölkədir, maliyyə resursları da bəllidir. Bəli, biz özümüzü təmin edən ölkəyik. Amma əgər bizə qrant kimi, Ermənistan kimi vəsait edilsə, biz heç vaxt imtina eləməliyik. İkinci tezis odur ki, o verilən 2,6 milyardın bir hissəsi kreditdir, bir hissəsi qrantdır və Azərbaycan kreditlər elə ki, götürmür. Düzdür, götürmürük. Ancaq güzəşli şərtlər olsa niyə də götürməyək? Götürərik. Bir də ki, Ermənistana qrant verilir, yəni ki, hədiyyə bizə isə verilmir. Amma buna daha çox bizim ehtiyacımız var. Ona görə bu məsələlər gərək gündəlikdən düşməsin və əlbəttə biz Avropa İttifaqı ilə növbəti təmaslar əsnasında bu məsələni daim müzakirə edəcəyik, baxacaq. Ermənistana nə qədər qrant verilirsə, ən azı o qədər də bizə verilməlidir. Əgər verilmirsə, qoy desinlər nə üçün? Qoy desinlər ki, bu erməni pərəslikdir. Qoy açıq desinlər, mən açıq söhbətin tərəfdarıyam və bütün görüşlərdə, o cümlədən Cənab Mişel ilə çox səmimi və açıq söhbət eləmişik. Çünki biz
Ona görə söhbət edirik ki, məsələləri həll edək, bir-birimiz mövqeyini öyrənək və hansısa diplomatik sözlər arxasında gizlənməməliyik. Ona görə biz ümid edirik ki, bu məsələ ilə bağlı aydınlıq gətiriləcək və Ermənistana verilən qədər eyni şərtlərlə bizə də təklif olunsun, o təklif biz qəbul edəcək, etməyiz yox, başqa məsələ. Prezident, iyulun 20-sində siz Rusiyada işgüzar səfərdə oldunuz və Rusiya Prezidenti Vladimir Putin ilə görüşdünüz. Səfərin nəticələri belə deyə bilərsiniz? Səfərin nəticələrini müsbət qiymətləndirirəm. Rusiya Prezidentinin dəvəti ilə mən növbəti dəfə Rusiya səfər etmişəm və səfər zamanı çox geniş fikir mübadiləsi aparıldı. İlk növbədə iki tərəfli məsələlərlə bağlı və əlbəttə post münaqişə vəziyyətlə bağlı iki tərəfli münasibətlərə gəldikdə bildiyiniz kimi Rusiya və Azərbaycan strateji tərəfdaşlardır və bu sadəcə olaraq söz deyil, real həyatda da bir strateji tərəfdaşıq, çünki uzun müddətli strateji əməkdaşlıq perspektivləri ilə bağlı fikir ayrılığı yoxdur. Bizim aramızda çox möhkəm dostluq əlaqələri var. Və şəxsən mənim cənab Putinlə çox yaxın əlaqələrim var və biz bir-birinə inanan siyasətçilərik. Bu çox önəmlidir. Və bu səfər zamanı iki tərəfli məsələlərin gündəli müzakirə olundu. İndi hal-hazırda 7 yol xəritəsi üzərində işləyirik. Hər bir yol xəritəsi konkret sahəyə aiddir. Hər bir sahə üzrə də yaxşı nəticələr var. Bu dəfə daha çox ticarət, iqtisadi, nəqliyyat, humanitar məsələləri müzakirə etdik. Və nəqliyyat məsələlərinə gəldikdə əlbəttə ki, həm əvvəlki dövrdə razılaşdırılmış məsələləri, şimal-canub nəqliyyat dəhlizini perspektivlərini, eyni zamanda müharibədən sonra yaranmış vəziyyəti, o cümlədən Zəngəzur dəhlizini və post-münaqişə dövrünü müzakirə etdik. Bizim yanaşmamızda fikir ayrılığı yoxdur. Biz hesab edirik Rusiya və Azərbaycan ki, müharibə başa çatıb, münaqişə başa çatıb. Heç bir revanşist meyllərə Ermənistanda yol verilməməlidir. Və bundan sonra bölgədə sülh olmalıdır və müharibə riskləri minimuma endirilməlidir və aradan qaldırılmalıdır. Və burada bizim aramızda heç bir fikir ayrılığı yoxdur, biz də eyni fikirdəyik. Zəngəzur dəhlizinə gəldikdə mən cənab Putinə bildirdim ki, bizdə olan məlumata görə Ermənistan bu məsələ ilə bağlı yenə də özünü səhmə aparmır. Mən fikir vermişsinizsə, cənab Şarmişillə mətbuat konferansında dedim ki, bütün yollar paralel şəkildə açılmalıdır və selektiv yanaşma olmamalıdır. Yəni, ayrı seçkilik olmamalıdır. Amma biz görürük ki, Ermənistan burada da növbəti dəfə hansısa oyun oynamaq istəyir və dəmir yolunun Zəngəzur dəhlizindən keçməsinə razılıq verib, halbuki müharibədən dərhal sonra buna etiraz edirdi. Mən deyirdim ki, biz onları məcbur edəcəyik. Bəziləri bunu təhdid kimi qəbul edirdi, amma mən nəzərdə tuturdum ki, biz inandıracaq onları o mənada. Ancaq avtomobil yolunun çəkilişinə etiraz edir. Yəni, bu da 10 noyabr tarixində imzalanmış bəyannamaya ziddir. Çünki orada 9-cu maddədə göstərilir. Yollar açılır, dəmir yolu, avtomobil yolları. Necə ola bilər dəmir yolu açılsın ki, Ermənistan İranla dəmir yoluna malik olsun, Rusiya ilə malik olsun, amma biz avtomobillə Naxçıvana gedə bilmirik. Belə şey olar. Belə şey ola bilməz. Və bu məsələ ilə bağlı Rusiya prezidenti ilə əlbəttə fikir mübadiləsi apardıq və hesab edirəm ki, növbəti mərhələdə daha ümid verici xəbərlər İrəvandan gələcək. Üçtərəfli işçi qrupuna Ermənistan elə bil ki, müvəqqəti olaraq son qoydu. İyunun əvvəlindən bu işçi qrup yığışmır.
Rusiyanın baş nazirinin mavini Ermənistan'a, Azərbaycan'a səfərlər edir və məsələləri iki tərəfli formatda müzakirə edir. Hər halda bizim mövqeyimiz dəyişməz olaraq qalır və Zəngəzur dəhlizi mütləq açılmalıdır. Nə qədər tez Ermənistan bunu dərk eləsə, o qədər də onlar üçün yaxşıdır. Və bir məsələyə də vətəndaşlarının diqqətini cəlb etmək istəyirəm. Baxın, indi Avropa İttifaqı Şurasının prezidenti Azərbaycana səfər edib, münasibətlər inkişafdadır. Rusiya mənim səfərim olub və bir dənə də olsun müzakirə zamanı, amma bir neçə saat davam etmişdi bizim görüşümüz, mübahisəli məsələ olmayıb. Bir dənə də olsun, yəni narahatlıq məsələ olmayıb. Türkiyə ilə biz iyun ayında müttəfiqlik haqqında bəyannamə imzaladıq, əlaqələrimizi daha da yüksək səviyyə qaldırdıq. Digər qonşu ölkələrlə, İran və Gürcüstanla dostluq əlaqələrimiz güclənir. Qoşulmama hərəkatı bizə növbəti mandat verib, növbəti dəstək göstərib, Azərbaycan da daxil olmaqla 120 ölkə birləşir bu təşkilatda. İslam Əməkdaşlıq Təşkilatı daima bizi dəstəkləyir, həm işğal dövründə və müharibədən sonra və İslam Əməkdaşlıq Təşkilatının baş katibi Azərbaycana gəlmişdi xüsusilə bu dəstəyi ifadə etmək. Görün, bizim bütün aparıcı dünya gücləri ilə əlaqələrimiz nə dərəcədə səmimidir, səmərəlidir və bizim məqsədlərimizə cavab verir. Səbəb nədir? Səbəb bizim düzgün siyasətimizdir. Səbəb bizim dürüstlüyümüzdür. Sözlə imza arasındakı vəhdətdir və səbəb bizim daxili gücümüzdədir. Çünki bütün bizim tərəf müqabilələrimiz çox yaxşı bilirlər ki, Azərbaycanın çox güclü daxili potensial var. Və müharibə dövründə, post-müharibə dövründə biz onu göstərdik. Bilirlər ki, Azərbaycanda milli həmrəlik var, xalq iqtidar birliyi var və biz ləyaqətli ölkə kimi bütün tərəfdaşlarla bərabər hüquqlu və dostluq, əməkdaşlıq əsasında münasibətlər qura bilmişik. Hesab edirəm ki, bu bizim böyük nailiyyətimizdir. Cənab Prezident, vətən müharibəsinin başa çatmasından artıq 8 ay ötüb. Post münaqişə dövrünü necə qiymətləndirirsiniz? Müsbət. Çünki biz həm müharibə dövründə, həm post müharibə dövründə istədiyimizə nail olmuşuq və nail oluruq. Və bir məsələni də qeyd etməliyəm ki, mənim həm müharibədən əvvəl, həm müharibə zamanı, həm müharibədən sonra gələcək addımlarla bağlı çox dəqiq təsəvvürüm var. Və bilirəm nə etməliyik, nə vaxt etməliyik, necə etməliyik. Bütün sahələrdə olduğu kimi bu sahədə də konseptual yanaşma ortadadır. Qısa müddətli, orta müddətli, uzun müddətli hədəflər müəyyən olub. Əlbəttə ki, bütün bu hədəflər bəyan edilməyib, çünki bu hələ ki tezdir. Ancaq biz bilirik, biz nə istəyirik, indi nə istəyirik, nə nail ola bilərik və buna necə biz nail ola bilərik. Və bütün addımlarımızı buna uyğun şəkildə aparırıq və deyə bilərik ki, bu 8 ay elə bil ki, bizim ssenari əsasında keçir. Çünki post-müxaribə dövrü, müxaribə dövrü qədər çətin olmasa da çox qeyri-müəyyən bir dövr idi. Çünki kim bilə bilərdi ki, necə inkişaf edəcək proseslər? Çünki müxaribə dövründə bizə qarşı açıq aydın bəzi ölkələr hərəkətə keçmişlər, bizi əsasız ittiham edirlər, bizi hədələyirlər, sanksiyalarla hədələyirlər. BMT Təhlükəsizlik Şurasına bu məsələni çıxartmağa çalışırdılar. Bütün bunlar anti-Azərbaycan ssenariyanın tərkib hissəsidir və biz bunu da unutmamışıq. Post-müxaribə dövründə biz cəhd tərpəndik, fəallıq göstərdik, öz gündəliyimizi
qəbul etdirdik və bu gündəlik əsasında indi işlər gedir. Həm Rusiya sürməramlı qüvvələrin nəzarəti altında olan ərazilərdə, həm onun ətrafında, həm siyasi müstəvidə, həm Ermənistan-Azərbaycan sərhədində biz öz gündəliyimizi qəbul etdirdik və heç bir addım təsadüf olmuyor. Heç bir, hər bir addım düşünülmüş proqram üzərində olur. Və post-müharibə dövrü haqqında və bizim atacağımız addımlar haqqında mən müharibə zamanı fikirləşirdim. Mən tam əmin idim ki, biz qələbə çalacaq. Tam əmin idim və deyirdim, heç kim bizi dayandıra bilməz. Heç bir qüvvə bizi dayandıra bilməz. Öldü var, döndü yoxdur. Ancaq post-müharibə dövrü də çox böyük çağrışlarla doludur və biz bunu məharətlə keçirik və deyə bilərəm ki, post-müharibə dövrünün gündəliyini böyük dərəcədə biz tərtib edirik. Həlbəttə, qonşu ölkələrlə daim təmasda olmaq şərti ilə, onların narahatlığını nəzərə almaq şərti ilə, amma bizim də gündəliyimizin əsasında bütün bu işlər gedir. Mən artıq bərpa işlərinin miqyasını qeyd elədim, buna bir də qayıtmaq istəmirəm. Eyni zamanda biz şəhid ailələri üçün indi böyük sosial proqramlar icra edirik. Bu gün sonuna qədər 3000 şəhid ailəsi və müharibə qazisi mənzillərlə təmin ediləcək. 3000 təsəvvür edin. Artıq 1300-ü artıq təmin olunur. Bu sahədə daim diqqət mərkəzindədir. Diplomatik müstəvidə Avropa İttifaqı, qonşu ölkələr, Amerika Birləşmiş Ştatları, Türkiyə, İran, Gürcüstan, müsəlman aləmi, qoşulmama hərəkatı. Bütün bu təmaslar müsbət məcrada inkişaf edir. Və əlbəttə ki, bugün Ermənistanın siyasi gündəliyini müəyyən dərəcədə, deyə bilmərəm ki, hələ ki, böyük dərəcədə, amma müəyyən dərəcədə biz formalaşdırırıq. Və bu həqiqətdir. Ermənistan bizim gündəliyimizin 0.1%-ni də formalaşdıra bilməz. Amma biz Ermənistanın müəyyən siyasi gündəliyini formalaşdırırıq və getdikcə bizim imkanlarımız daha da genişlənəcək. Biz siyasi leksikona Zəngəzur dəhlizi sözünü daxil etmişik. Nəinki regionun, dünyanın aparıcı kütləvi informasiya vasitələri Zəngəzur dəhlizi haqqında danışırlar, yazırlar. Nə üçün biz bunu daxil eləmişik? Müntəzəm səylərlə artıq bu reallıqdır. Biz Ermənistana gündəlik göndərmişik, sülh müqaviləsi. Qoy desin ki, istəmir. Qoy desin ki, imtina eləyir. Mən bunu dəfələrlə demişim, deyirəm, biz hazırıq. Başlayaq danışıqlara. Müharibə qutarıb. Sülh istəyirsən Ermənistan, istəyirsən elə bil ki. Onda nə üçün sülh müqaviləsi imzalanmasın? Tanı bizim ərazi bütövlüyümüzü, sülh müqaviləsi imzalansın. Sərhədlərin delimitasiyası həll olunsun. Bu məsələ ilə bağlı, baxın, bizim gündəliyimiz Avropa İttifaqının gündəliyi ilə, Türkiyənin, Rusiyanın gündəliyi ilə vəhdət təşkil edir. Onlar da deyirlər ki, delimitasiya üzrə iş aparılmalıdır, biz də deyirik. Ermənistan nə deyir? Deyir ki, yox, qoy Azərbaycan bizim torpaqlarından çıxsın. Biz öz torpağımızdayıq. Biz yeni reallıq yaratmışıq. Təkcə Qarabağ zonasında yox. Və yeni gündəliyi formalaşdıraraq artıq status məsələsi də qaldı kənarda. Dağlı Qarabağ sözü işlədilmir. Buna nail olmaq lazım idi. Özü-özünə yəni yaranan məsələlər deyil. Göydən düşmə deyil. Nəyə görə? Cəsarət, qətiyyət, düzgün addımlar, hücum siyasətimiz. Əvvəllər mən deyirdim, hücum diplomatiyası, o yerindədir. Amma indi bütünlükdə hücum siyasətimiz
budur. Ve Ermənistan bununla hesablaşmalıdır. Yeni reallıqları qəbul etməlidir, istəsə də istəməsə. Və heç vaxt unutmamalıdır ki, yerindədir, dəmir yorum.